Azərbaycanda səfərdə olan Gürcüstanın din xadimlərindən ibarət nümayəndə heyəti Ağdamın işğaldan azad olunan ərazilərinə səfər eləyib. Qonaqlara Ağdamda aparılan bərpa və yenidən qurma işləri, eləcə də şəhərin baş planı barədə məlumat verilib. Səfərin yekununda nümayəndə heyəti prezidentin xüsusi nümayəndəliyində olub. Daha sonra din xadimləri işğaldan azad edilən Füzuli rayonuna yola düşüblər. Biz bugün gördük buradakı vandalizmi. Bəlkə də insani, bəşər aləmə sığmayan bir addımlar atılıbdır burada yaşayan, insanlığa yaraşmayan bir şeylər olubdur. Bəlkə də deyə bilərəm ki, heç bir müharibə zamanında belə bir hadisələr baş verməz. Bizim burada gördüyümüz, gözümüzlə gördüyümüz bu hadisələr ürək ağrısı. Dövlətlər də bir-birindən müharibə edəndə hərbiçilər arasındadır. Amma çox təəssüf ki, biz insanlığa qarşı edilən vəhşilikdən əlavə mülklərə qarşı, ölmüş insanların qəbrinə qarşı edilmiş haqsızlıqlardır, vəhşilik də gördük. Bizi çox təəccübləndirdi. Həqiqətən məni narahat etdi. Yəni, insan bu qədər nifrətlə, kinlə yaşaya bilərmi?